Brakonyerliklə mübarizəyə daha geniş kütləni cəlb etmək və balıq ehtiyatlarının çoxaldılması məqsədilə Mingəçevir su anbarının ərazisində təmiz hövzələr aksiyası keçirildi. Xüsusi ayrılmış qayıqlar vasitəsilə anbarın ərazisində təmizlik işləri aparıldı. Maksimal dərinliyi 75 metr, orta dərinliyi 26 metr. Ümumi su tutumu 15730 milyon kubmetr olan Mingəçevir su anbarı zəngin faunaya malikdir. Faunanın qorunması məqsədilə mütəmadi olaraq su anbarının ərazisi çirkabdan təmizlənir. Aprel ayından etibarən daxili su hövzələrində və may ayından etibarən sentyabr ayının 1-nə dək Xəzər dənizi akvatoriyasında sənaye balıqovu qadağandı. Bununla bağlı öncədən balıqçılara məlumat və xəbərdarlıq edilmişdi və artıq müddət bitdikdən sonra bütün hövzələrdən torların toplanması işi aparılır. Artıq Şəmkir, Yenikənd su anbarında Kür çayının Neftçala, Bərdə, Ağcabədi rayonlarından keçən hissəsində Şirvan kollektorunda, Bakı ətrafı Xəzər dənizi akvatoriyasında bu tədbirlər həyata keçirilib. Ümumilikdə artıq 8000 metrəyə yaxın sintetik tor toplanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Ekoloji Təhlükəsizlik Xidməti və Daxili İşlər Nazirliyinin su nəqliyyatında polis idarəsinin birgə təşkilatçılığı ilə həyata keçirilən aksiyaya Azərbaycan Həvəskar Balıqçılar İttifaqının əməkdaşları və eko könüllülər də qoşuldu. Təmiz hövzələr aksiyası çərçivəsində Mingəçevir su anbarının ərazisi gördüyünüz bu tullantılardan və sintetik torlardan təmizləndi. Elə prosesdə iştirak edən könüllülərdən biri də mənim yanımdadır. Xoş gördük. Xoş gördük. Layihə barədə daha ətraflı məlumat verərdiniz. Nə zamandan başlayıb bu layihə və layihənin əsas məqsədi nədən ibarətdir? Ekologiya Təbii Sərvətlər Nazirliyinin təşkil etdiyi təmiz hövzələr layihəsində biz könüllülər su hövzələrində olan sintetik torları təmizləyirik və su hövzələrinin ətrafında olan tullantıları o yığıb sonra onları utilizasiya üçün lazım olan yerlərə veririk. Onu da qeyd edim ki, təmiz hövzələr aksiyası çərçivəsində yığılmış sintetik torlar və tullantılar təkrar emala göndəriləcək.